Hər vaxtınız xeyirli olsun. Mənim yeni kanalımda, Güllər Aləmi kanalında sizi görməyə çox-çox şadam. Biz bu günləri günəşli yarmarkasından gülləri çəkirik. Evimdəkilər də çəkirəm, ancaq ki burada da satırlar. Gəlmişdik gül almağa, baxdıq çəkmək olar. Baxın, buna bilmirəm, ətotu deyirlər, necə deyirlər. Çox-çox gözəl bir iyisi var, yarpağını qırırsan. Bilmirəm daha nə üçündür. Baxın, burada dibində yonca da bitib. Baxın. Sonra bunlardır. Bunlar deyəsən 2 manata dedilər. Baxın. Bunlar sırğa gülüdür. Bu da sırğa gülüdür. Baxın. Tumurcuğuna çox gözəldir. Məndə də var bundan. Baxın. Bunlar 2 manat 50 qəpik. 3 manatdır. Bilmirəm ya 2 manat 50 qəpik nədir belə. Bunlar sırğa gülləridir. Həm belə bunlar da çox gözəl açıblar. Həm yarpaqları, həm özləri rəngidir. Yəni görkəmləri çox gözəldir. Baxın. Bilmirəm bu nə gülüdür. Yarpağın yarısı ağdı. Ağdı deyil, malıcıdır. Yarısı da yaşıldı. Dibində də ki yonca gülü düşübdü. Çıxıb oradan. Görürsünüz mü? Bir gül alanda 2 dənə gül alınacaq. İnşallah gəlib alarsınız, xoşunuza gələrsə də. Bunları da heç bilmirəm nədir. Baxın, ancaq satırlar. Həyətdə deyil, dəqiq bilmirəm. Ancaq bunlar deyəsən həyət gülüdürlər. Bax, sarmaşıq kimidir bunlar. Bunlar da ki, pul gülüdür. Çox qəşəng bitiriblər, saxlayıblar, böyüdüblər. Bunlar deyəsən 2 manatdır. Dəqiq bilmirəm. Bunlar da ki, yarpaq gözəli deyilər. Baxın, bunlar bu sortdur. Rənglərinə baxın. Görün, neçə rənglərdirlər. Çox gözəldirlər. Deyəsən, bunu da 2 manata dedi satan qardaşımız. Baxın, belə. Bu da bilmirəm nədir. Bu da çox gözəl görsənir. Baxın, dəqiq bilmirəm ki, nədir, açıb bu. Necədir, çox da gözəldirlər. Bunlar 2 manatdır. Bunun bir başqa rəngi də var. Bax, belə. Bunlar bir-birlərini oxşuyurlar. Necədir bilmirəm daha. Baxın. Bu da yuxu gülüdür. Görən necə açıb. Çox gözəl açıblar. Bax, bu da yarpaq gözəlidir. Görürsünüz nə rəngdədir. Bunlar da başqa bir sortudur. Bax, bu güllərin da 1, 2, 3 sortu var. Baxın. Bax, belə. Bunları evdə qəşəng bitirib saxlamaq olur. Bax, bunlar da yarpaq gözəlləridir. Bax, bu bir rəngdir. Bu bir rəngdir. Bu tamam başqa rəngdir. Bu tamam başqa rəngdir. Görürsünüz mü? Ayrı-ayrıdır. Bunlar da deyəsən həyətdəkilər. Dəqiq bilmirəm. Bunlara deyəsən məxmər gülü deyirlər. Necədir? Bax, belə. Sonra bunlar da ki xalançalardır. Çox gözəl rəngli xalançalardır. Açıblar. İndi birazdan bunların solan vaxtıdır. Yarpaq çiçəklərinin özləri qalır. Məndə də var, açıblar onlar. Baxın, bu da tam bir başqa. Görsün, bu lat qəşəng açıbdır. Ona görə də təklif eləyərdim. Gələrdiniz, baxardınız günəşlidə, yarmarkada. Görün, neçə rəngi var. 1, 2, 3. Bu da bir başqa deyirsən, dəqiq bilmirəm. Bax, bunlar ayrı-ayrı rənglərlə açıblar. Bunlar bir ay yarım, 2 ay bundan qalaq başlamışlar açmağa. Ancaq bunlarda görürsünüz mü, hələ də açıb qalıblar. Məndəkilər rüblər qutarmaq üzərədirlər. Görürsünüz. Çox gözəldirlər, çox. Bax, belə. Görürsünüz, bu da kalınşadır. Ancaq ki, vaxtı rüki keçib onun. Bu da nə gülüdür, bilmirəm. Bu da evdə deyəsən olur. Baxın. Nədir bu? Çək kimi qalxıblar. Tumurcuqlu ilə açmağa hazırlaşırlar. Bunlar da teleqraf gülləridir. Deyəsən, bu 3 manata dedi bunu. Baxın, belə. Baxın, bunlar hamısı bir rənglər. Bunlar da bir rənglər. Ancaq bunlar rəng və rənglər. Buna biz qarpız gülü deyirdik. Dəqiq bilmirəm, nə gülüdür. Evdə çox qəşəng görsənirlər pəncərə qabağında. Baxın. Nə belə? Nə belə? Nə belə? Güllərdə.
görürsünüz. Bak bu güldən, bu da o güldənli. Bak yarpağı yarısı sarı kimidir. Yarısı yaşıldır. Baxın. Bu iki rəngdədir. Baxın. Çox da gözəldirlər. Evdə bir rəngdə görsənirlər bunlar. Pəncərə qabağında, stol üzərində, jurnalin üzərində. Bunlar çox gözəl görsənirlər. Rəng bərəng. Buradakı gülümüzdəki fikuslu bu. Bu qara yarpaqlı fikuslarda əkiblər. Dəqiq bilmirəm. Bunlar deyəsən biraz baharlar. 7-8 manatdır, 9 manatdır, neçə manatdır. Da balacası ayrı qiymətdir. Yəqin böyüyü də bir ayrı qiymətlədir. Baxın belə. Bunlar fikuslardır. Bunlar qabaqlar Azərbaycanda olmazdı. Xaricdən gəlməkdir, Rusiyadan zaten. İndi çox alıblar, hər yerdə oldu. Satışda da var, evlərdə də var. Bundan görürsünüz. Çox da gözəl, baxın. Təzə, sveci, bax, yatağına bax, bax, təzə yatağı çıxardır. Alarsınızsa da, satan da sevinər. Sizin evləriniz də sevinər. Baxın, yenə kənardan çəkərək, baxın. Çox gözəl görsənirlər. Baxın, beləlik bir nar ağacını oxşuyurlar. Daha bilmirəm, nədir? Nə güldür, nədir? Baxın, bitir, kötüyü altından da çıxıb bunu. İki dənə ağdadır. Çox gözəl görsənirlər. 3 manata yazırlar. Baxın. Ya Allah. Baxın, 3 manatdır biri. Ancaq çox gözəldirlər. Bundan da çox xoşum gəldi. Yəqin ki, hərəsindən bir dənə götürərik biz də. Çox sağ olun, mənim kanalımı unutmayın. Yeni açdığımız kanala abunə olun. Ancaq güllər olacaq orada. Sizlər də gələrsiniz, baxarsınız, alarsınız. Satan sizə sağ ol deyər. Mənim kanalımı da böyütməyi unutmayın. Hələlik sağ olun. Yeni kanalımda, yeni videolarımda görüşənədək. Hələlik.